Nazirlər kabineti dövlət qulluğu ilə bağlı bəzi məsələlərin tənzimlənməsi haqqında qərarında dəyişiklik edib. Bununla bağlı Baş nazir Əli Əsədov yanvarın 21-dən müvafiq qərar imzalayıb. Qərarla əsasən dövlət orqanlarında çalışan dövlət qulluqçusu olmayan işçilərin qeydiyyatçı, nəzarətçi, təsərrüfatçısı, xadəmə, dalandar, bağban, gözəkçi, ocaqçı, ixtisas dərəcəsi olmayan fəhlənin aylıq vəzifə maaşı artırılıb. Onların aylıq vəzifə maaşları 2023-cü il yanvarın 1-dən aşağıdakı məbləğdə müəyyən edilib. Ali kateqoriya dövlət orqanlarında 400 manat, 1-ci kateqoriya dövlət orqanlarında 385 manat, 2-ci və 3-cü kateqoriya dövlət orqanlarında 365 manat, 4-cü və 5-ci kateqoriyalı dövlət qulluqlarında 345 manat.